Galanews.com saytı xəbər verir ki, xəstəliyin yayılmasının qarşısını almaq üçün Almaniyanın Şimali Reyn-Vestfaliya bölgəsində bəzi məhbuslar sərbəst buraxılacaq. Şimali Reyn-Vestfaliya bölgəsinin ədliyyə naziri Peter Biesenbach sərbəst buraxma prosesinin amnistiya olmadığını və məhbusların azadlıq müddətinin 18 ay və ya daha az olanları əhatə edəcəyini açıqlayıb. Qərar iyulun 20-sinə dək sərbəst buraxılacaq məhbusları da əhatə edir. Uzun müddətli cinayətlərə görə məhkum edilənlərin azadlığa buraxılmayacağı açıqlanıb. Qeyd edək ki, Şimali Reyn-Vestfaliya əyaləti Almaniyada ən çox koronavirusa yoluxma hadisəsinin görüldüyü bölgədir.